Salam olsun hər bir kəsə. Deməli, bu günləri 18 noyabr 2024-cü il. Belə bir qisar quzularımız gəlib, erkək və dişi. Hamısı biri-birindən gözəl, biri-birindən sağlam. Sağlamlığına 100% zəmanət. Çəkiləri heyvan var burada 90 kilo, heyvan var burada 95 kilo. Hamısı da orijinal qisar da var, araşa da var. Deməli, erkəkləri, qardaşım, belədir. Erkəklərin qiyməti 700 manatdır. 90-95 kilo olanlar da fərq eləmir. 700 manatdır. Dişlərinin qiyməti 500 manatdır. Kim hasın bəyənər, kim hasın istəyərsə, onu da seçib götürər. Bax, belə bir araşa da var içində. Dişlər bir balacadır, onlar 500 manatdır, bu dişidir. Böyüklər çox böyüdür, kim ağasından nə qədər istəyər bilir, bu dişidir. Çox gözəli, möhtəşəm quzulardır, möhtəşəm. Day, bundan oyanası, nə bilim valla, day, olur olmur bilmirəm, ancaq möhtəşəm bir şeylərdir. Hamısı biri-birindən gözəl, hamısı biri-birindən gözəl. Maşallah, maşallah.